Bax, bu da bizim təndirimiz. Anam çörək pişirəndə odunlar çırta-çırtla yanırdı. Oğuc-oğuc qığılcım ətrafa səpələnirdi. Mən də baxıb sevinirdim. Atam, bu ağacın altında oturmağı xoşlardı. Bilirsən, bax, belə oturan. Yox, belə yox. Bax, belə. Yox, Hicran, anam indi də gözümün qabağındadır. Amma atamı xatırlaya bilmirəm. Bircə alnındakı çapıq yadımdadır. Hərdən məni qucağına alanda saçlarını qarışdırıb soruşardım. Bura nə olub ata? O gülümsünüb cavab verərdi ki, şeytan balası çırmaqlıyım. Soruşardım ki, şeytan balası kimdir? Deyərdi ki, şeytan balası sənsən.